bu adamın ziyarəti səni dünyada da saadətə çatdırır, axirətdə də yerin cənnət, özdə məkan əbədi. Yəni, bu ziyarət səni dünya və axirət saadətinə çatdırır. Əbədi bir saadətə çatdırır. Bu, belə bir şey verir insana. Getdiyin ziyarət elə bir ziyarətdir ki, o ziyarəti Peyğəmbərlər yerinə yetirir. Bu günləri o ziyarəti mələklər eləyirlər. O əməl elə bir əməldir ki, mələklər bu əməli yerinə yetirirlər. İnsan bu əməli yerinə yetirməklə mələyə oxşuyur, mələk məqamına ucalır. Hədislərdə var, İmam Hüseyn ağa Kərbəlada şəhid olandan sonra ta qiyamətə qədər 4000 mələk ağanın qəbrinin kənarında ağanın qəbrini daim ziyarət edirlər. Novhə deyə, ağlaya, mərsiyə oxuya. Yəni, böyük şərəfdir. Mələk belə deyək də öz dilimiz, mələkliyindən əl çəkir, deyir Allah, icazə ver mənə, gedim İmam Hüseyn ağanı ziyarət edeyim. Allah buyurur, bu mələklər hədislərdə İmam Muhammed Baqir əleyhissalamın hədisidir. Buyurur, qiyamətə qədər İmam Hüseyn ağanı ziyarət edirlər. Yəni, İmam Hüseyn ağanın məzarı hədislərdə var. Hər kəs Hüseyn ibn Əlini Kərbəlada ziyarət eləsə, elə bir Allahı ərşində ziyarət edir. Daxil oldum İmam Sadiq əleyhissalamın huzuruna. Gördüm İmam Sadiq əleyhissalam beşikdə bir uşaqla danışır. Təəccübləndim, soruşdum, gəl nə Rasulillah. Beşikdəki uşaqla danışırsınız. Buyurdu ki, bəli, istəyirsən, sən də gəl danış. Yeridim qabağa. Gəldim, dayandım, beşiyə salam verdim, cavab gəldi. Salam verdim, beşikdən cavab gəldi mənə. Deyir, təəccübüm biraz da artdı, amma ardıcan o beşikdən bir də söz gəldi mənə. O uşaq mənə belə bir söz dedi, təzə dünyaya gəlmiş qızığın adın dəyiş, çünki o addan Allahın xoşu gəlmir. Mənim də bir təzə dünyaya gəlmiş uşağım var idi. Adını qoymuşdum, onu mənə deyir ki, adını dəyişərsən uşağım. Hümeyra adında bir qızım var idi, deyir, təzə ad qoymuşdum ona, Hümeyra. Bir Allahın ondan xoşu gəlmir, adını dəyişərsən. Deyir, mənim təəccübüm biraz da artdı, İmam Sadiq əleyhissalam baxdı mənə, buyurdu ki, təəccüblənmə. Bu mənim övladım Musadır. 7-ci İmam Musa ibn Cəfər, İmam Sadiq əleyhissalamın övladı oğlu. Yəni, bu Allahın höccəti sayılır. Təəccüblənmə. Necə Həzrəti İsa beşikdə danışdı, Allahın höccətidir də danışdı. Göstərə bilərsən, 3 yaşında, 3 aylığında, 3 günlüyündə beşikdə bir uşaq danışsın. Allahın icazı olmasa qeyri-mümkündür. Adi surətdə bu mümkündür. Deyir, İmam Sadiq əleyhissalam buyurdu ki, bu mənim oğlum Musadır, ardıcan görün nə buyurur? Buyurur, Allah bu oğlumun nəslindən mənə bir qız övladı verəcək, onun adı Fatimə olacaq. Onu qumda dəfn edəcəklər. Hər kəs onu qumda ziyarət eləsə, vəcəbət əleyhil cənnət, cənnət ona vacib olar. Hər kəs onu qumda ziyarət eləsə, cənnət ona vacib olar.